sosyal sığorta baxımından məsələyə yanaşdığınız zaman ölkənin sosyal güvənliyini təmin etmək üçün ölkə qanunvericiliyi ilə işçilərin məcburi formada sığortalanması ilə qanunla nəzərdə tutulmaqdadır. Bu çərçivədə hərəkət etdiyiniz zaman deməliyik ki, biz hər hansı bir işçini işə götürdüksək, onu mütləq sığortalamağa məcburuq. Bizim praktikada formalaşmış olan bir nəzəriyyə mövcuddur, bir fikir mövcuddur. Belə ifadə edirlər ki, əgər işçi ilə yazılı müqavilə bağlamadımsa, onu sığortalamaq mənim vəzifəm deyildir. İşə götürənlərin belə bir fikri, belə bir nəzəriyyəsi formalaşmışdır. Bu tamamilə yanlış bir nəzəriyyədir. Çünki bütün dünyada araşdırdığınız zaman əmək müqaviləsinin mütləq yazılı formada olmalıdır deyə bir şərtin mövcud olmadığını müşahidə edəcək. O cümlədən bizim ölkə qanunvericiliyimiz də əmək müqaviləsinin yazılı formada bağlanmasını tələb etmir. Yəni, bu tələb etmir dediyiniz zaman bunu səhv başa düşə bilərsiniz. Çünki bizim qanunvericiliyimizin elə 45-ci maddəni araşdırdığı zaman əmək müqaviləsinin yazılı formada olmasını tələb etdiyini müşahidə edirik. Amma 49-cu maddənin 2-ci hissəsinə baxdığınız zaman isə şifahi qaydada bağlanmış olan müqavilənin belə yetərli və kifayət olduğunu müşahidə edirik. Bu baxımdan da biz deyə bilərik ki, əmək müqaviləsinin hüquqi mənada qurula bilməsi üçün yazılı forma məcburi deyildir. Yazılı forma ancaq və ancaq sübut şərtidir. Yəni, müqavilənin bağlandığını sübut etmə baxımından faydalı bir imkandır və ona görə də 45-ci maddə əmək müqaviləsinin yazılı olmasını tələb edir və işə götürən üzərində bir vəzifə kimi nəzərdə tutur. Əgər işə götürən də bunu yerinə yetirməzsə, İnzibati Xətalar Məcəlləmizin 56-cı maddəsi çərçivəsində cərimə olunur və o 56-cı maddəyə də baxdığınız zaman müşahidə edəcəksiniz ki, orada işə götürənin məsuliyyətindən bəhs olunur, işçinin məsuliyyətindən bəhs edilmir. Dolayısıyla hamısını bir yerdə cəmləşdirsək deməliyik ki, əgər biz işçi ilə şifahi müqavilə bağlasaq belə, bu şifahi müqavilə çərçivəsində işçini işə qəbul etmiş oluruq və dolayısıyla da onu sığortalamağa yenə də məcburuq.